Demek Cəlilabad rayon Azərbaycan Dərəsi Enerji Satışı Şöbəsinin ali təhsili olmayan rəisi Məmməd Əbib Quluoğlunun özbaşarlığı haqqında dəfələrlə mətbuatda gedən yazılara baxmayaraq Həbib Məmmədovun haqqında heç bir tədbir görülməmişdi. Möhtərəm Cənab Prezident, xanım Mehriban Əliyeva, Cənab Baş Prokuror Zakir Qaralov, Azərbaycan Enerjisinin sədri Cənab Rəzeyev, Azərbaycan İşığın sədri Cənab Vüqar Əhmədov. Baxın, Həbib Məmmədovun qeyri-qanuni əməllərindən biri. Burada demək ki, burada olub ki, əvvəl kitay smart kart olub. Obyektin gücünə uyğun olmadığı üçün texniki şərtə uyğun deyildi. Həbib Məmmədov həmin sarğacı yandırıb, yerinə bu sarğacı qoyub, dövlət avtomatının möhürü yoxdur. Azərişıq Açıq Səhəmdar Cəmiyyətinin sədri cənab Vüqar Əhmədova. Azərişıqın Cəlilabad rayon şəbəkəsinin ali təhsili olmayan balans şöbəsinin rəisi Məmmədov Həbib Quluoğlu. Cəlilabad rayon Alar kəndində yerləşən Alar Market olan obyektdə başqa bir insanın adında olan sayğacı gətirib qeyri-qanuni qurub texniki şərtə uyğun olmadan ondan rüşvət bu işin müqabilində rüşvət almışdır. Xahiş edirəm bu haqqında tədbir görəsiniz. Onu da əlavə nəzərə çatdırım ki Cəlilabad rayonu ərazisində yerləşən Sara Xatunşarlıq sarayında Həbib Məmmədovun qeyri-qanuni əməllərindən bir faktə mən tərəfindən aşkarlanıb, bu günləri Daxili Nəzarət Departamentinin əməkdaşları ilə birlikdə baxış keçirilmişdir. Özü təqdim edirəm sizə xəbər olması ilə bu xəbər mən lazım olacaq. Bu lazım olacaq müəllim.